بسم الله، الحمد لله، والصلاة والسلام على رسول الله، أما بعد. Bu dəfəki söhbətimizdə qadınların təravih namazını necə qılması haqqında danışacaq. Görəsən, qadınlar təravih namazını məsciddə mi qılmalılar, yoxsa onların təravih namazını evdə mi qılması daha yaxşıdır? Elm əhli buyururlar ki, istər təravih namazı, istər başqa namazlar olsun, əsl qayda, təməl qayda odur ki, qadınlar namazlarını evdə qılmalılar. Və onlar üçün daha xeyirli olan, daha üstün olan namazlarını evdə qılmalardır. Lakin elm əhli müəyyən şərtlərlə təbii ki, qadınların məscidlərdə namaz qıla biləcəyini vurğulayıblar. Əl-əxsus da qadın müəyyən şərtlərlə məscidlərdə namaz qıla bilər. O şərtlərdən bəzilərini elm əhli qeyd edərək buyururlar ki, qadının evdən tam hicabla örtünərək çıxması, yəni fitnəyə səbəb olmadan çıxması, həmçinin ətirlənmədən çıxması və ən mühüm isə ərinin icazəsi olaraq evdən çıxması bu şərtlər mühüm şərtlərdir. Və həmçində əlavə olaraq qeyd edirlər ki, əgər qadın uzun məsafə və ya bir müəyyən bir məsafə qət edəcək olursa, əgər maşına minəcək olarsa və hansısa bir şoferlə, sürücü ilə tək-tənha qalması icazəli deyil, bu kimi hallardan çəkinməlidir. Əgər qeyd olunan şərtlər olarsa, təbii ki, qadının məsciddərdə cəmaatla namazlar olsun və ya təravih namazları olsun qılmağında bir problem yoxdur. Qaldı ki, qadınların məsciddərdə cəmaatla namaz qılmasının üstün olduğu hal varmı? Belə bir sual verilsə, bəli, üstün olduğu hal ola bilər. Xüsusən də elm əhli buyururlar ki, bəzi qadınlar evlərində tənbəlləşirlər və namazları zay edirlər. Bu cür olduğu halda, xüsusən də bəzi qadınların görsən, cəmaatla namaz qılmadığı halda imanı zəifləyir. Bu cür olduğu halda, xüsusən də bəzi qadınların həmsinin məscidlərdə gedib faydalı dərslər dinləməsi, elmini artırması kimi hallar da əlavə olunarsa, bu nə gözəl və bəyənilən bir haldır ki, qadın həm məsciddə namaz qılmaqla imanını artırır, həm də ki, oradakı olan söhbətlərdən faydalanıb elmini artırır. Həmsinin bu məsələ ilə əlaqədar olan hədislərdən birində Peyğəmbər sallallahu aleyhi və səlləm buyurub ki, لا تمنعوا نساءكم المساجد وبيوتهن خير لهن. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, qadınlarınızı məscidlərə getməyə mane olmayın, qadağa etməyin, lakin evləri onlar üçün daha xeyirlidir. Əslində biz bu hədisi söhbətimizin xülasəsi adlandıra bilərik. Allah Rəsulu sözlərin ən gözəlini bu məsələdə söyləmişdir. Qadınların evdə təravih namazını necə qılacaqlarına gəldikdə isə, qadınlar öz aralarında təravih namazı qıla bilərlər. Təbii ki, qıla bilərlər və onlar kişilərin namaz qıldığı kimi öz qarşılarına bir nəfər keçirmir. Əksinə, qadınlardan biri onların ortasında durur. Sonra isə ortada duran imamlıq edəcək qadının sağında və solunda digər qadınlar düzülür və bu şəkildə təkbir gətirib namazlarını qılır və onlara imamlıq edən qadın səsini imkan daxilində yüksəldir. Təbii ki, əgər imamlıq edən qadının səsini eşidəcək naməhrəm kişilər varsa, bu zaman səsini aşağı salır. Həmsinin namazın digər sözlərində təkbir və başqa sözlərin deyildiyi kimi, digər sözlərin də səsli deyilməsində bir problem yoxdur. Təbii ki, rükətlərin sayı haqqında bundan öncəki söhbətlərimizdə danışmışdıq ki, bu məsələ genişdir, 11 rükət, 10-13 rükət və daha artıq qılmaq mümkündür. Lakin hədislərdə işarə olunduğu kimi Allah elçisi sallallahu aleyhi və səlləm nə Ramazanda, nə də Ramazandan başqa vaxtlarda 11 rükətdən artıq qılmamışdır. Daha düzünü Allah bilir. Və sallallahu alə nəbiyinə Muhammed və alə əlihi və sahbihi əcməin.